Salam əleykum. Bütün Azərbaycan xalqını salamlayıram. Bugün mən İsmail rayonunun Topdere qəbristanlığındayım. Yəni təmizləyiblər. Burası çəkmirəm ki, qəbirlər düşməsin. Yəni çəkiblər, təmizləyiblər qəbristanlığı da, biçiblər, gün kimidir, yaxşı da, ilan zad yoxdur, ilan görmədim. Olsa mən ilandan qorxan deyiləm, ilan heç nədir. Bugün bunu dədəmin anamı ziyarət eləməyə gəlmişəm. Uzaqdır, gec-gec gələm, gələ bilmirəm, imkanım yoxdur. Yəni ki, mənim dədəmin qatili olanları var. Mənə deyərsiniz ki, dədəm cəmaatın gözünün qabağında getdi torpağa. Bu sualı mənə verə bilərsiniz. Hamısı məni tanıyır, bütün Azərbaycan məni tanıyır, tiktokerəm, baş tiktoker. Məni tanıyır. Buradan mənim 2008-ci ildə mən şəhərdə yaşayan, şəhərdə anadan olmuşam. 2008-ci ildə bir Allah başına daş döşmüş, bir ürəyimin başından içmiş. Mənim nömrəmi İsmail'də götürdü bir alçağa, bir maşennikə verdi. O da gəldi, gətirdi, arağı içdirdi dədəmə. Dədəm Osmanov Qərib İsa oğlu 9 ayaq pilləkəndən şəhərdə yıxıldı. Dünyasını dəyişdi. Rak xəstəliyi oldu, öldü. Onun arvadı da gedib mənim yaxın qohumumun evində oturub deyib ki, ərimə mən demişəm, ərdə ərfason bir şey, papaq. Demişəm ki, qərənfilin nömrəsini payla bütün cəmaata, bütün İsmail'in taksi şoförlərinə qoy biabır olsun. O taksi şoförləri mənə də tanıyır. Bəziləri səni də tanıyır. Qayıtıb mənim üzümə barı dedi ki, səni məsləhət görmürlər, restorana, kafeyə götürmürlər. Elə baba ürəyimin başından içəsən. Mənim dədəmin qatili sən oldun. Siz oldunuz ər-arvad. Allah Taala dədəmin, anamın başına gətirənlər başınıza gətirsin. Dədəm kimi, anam kimi özgələr çiynində torpağa gedəsiniz. Dədəm üçün, anam üçün mən gəlib burada ağlayıram, burada ziyarət edirəm. Sizin qəbrinizi heç ziyarət eləyən də olmasın. Belə qalsın o qəbriniz orada, heç içsin bilinməsin də. Heç qəbrinizin üstündə ağlayan tapılmasın, sizi yada salan tapılmasın. Bugün loğalanırsan, sən 2 dənə ifritənin ağzına toğladırlar səni. Loğalarım kişniyərsən, özü çox pişmiş elə bilirsən. Baba, bu ürəyimin başından içəsən. Belə mən görən gündən görəsən. Baba, bu şəfiyin ayağı var, bu ləçəyin başı var. Mən görən gündən görəsən, başıma gələn başıma gəlsin. İndi loğalanırsan, sənin iş yerin var deyənə, sənə öz çörək verən insana, doğmaya nə hörmət qoymusan ki, başqasına nə hörmət qoyasan. Elə mənim dədəmin qatili siz oldunuz ər-arvad, siz gətirdiniz mərdim azarı mənim yolumu üstə çıxartdınız, fəxr edirsiniz ki, qərənfil bu zulumda qalıb. Qərənfilin ürəyinin başından içəsiniz, əzizləriniz içsin. Dədəm kimi, anam kimi özgələr çiynində gedərsiniz. Ayu, gorba-gori, mənim yolumun üstünə çıxartan 2 nəfər, ürəyimin başından içəsiniz. Belə mənə dönəsiniz, heç Allah sizi göyərtməsin. Heç arzularınız arzuza çatmayasınız. Heç getdiyiniz yolunuzdan xeyir tapmayasınız. Allah qolunuzu, qənətinizi sındırsın. Allaha tapşırmışam sizi. Mənim qarqışım haqdır. Mənim qarqışımı dalıcan tökən yolundan xeyir tapmır. Hər axşam da Yasin surəsini oxuyuram. Bütün ölənlərimin ruhuna baxışlayıram ki, hər kim mənim saflığımdan istifadə edir, hər kim mənim xeyrimi qoyub şərimi danışır, Allah Taala ona balasından çəkdirsin. Ad tutmuram. Hər kim də deyirəm, məni bəxtəvər deyir, mənim belə pis günmə sevinir, mənim olmamağımı istəyirsə, ürəyimin başından içsin. Mənə dönsün, mən görən gündən görsün. Tezliklə Allah ona dərmansız dərd versin, onun qəbri mən qazıyım əllərimlə. Yəni mən qərənfili qazıyıb halallığını da verim. Allaha tapşırmışam, mənim dədəmin qatili olan ki var, o arağı gətirib qoyan, düşdü dərdə, öldü, mənim qarqışım tutdu. Bax, mən qərənfili. İndi o da mənim yolumun üstə o araq verəni də gətirib çıxartanı da Allaha tapşırmışam. Allah onu bəlasını versin, ürəyimin başından içsinlər. Onları Allah Taala ər-arvad özgələr çiynində cavan aparsın torpağa. Heç getdikləri yollarından xeyir tapmasınlar, heç arzuladıkları arzularına çatmasınlar. Mənim qarqışımı dalıcan tökən yolundan xeyir tapmır. Özüm də hər axşam dastamaz alıram, namaz qılıram.
Allaha dua edirəm. Baxmın ki, söyüş söyürəm. Heç o söyüş də əgər mənim yerində. Yasin surəsini oxuyuram, namaz qılıram, dastamaz alıram, Allaha əllərimi açıram. Nə də desəm Allah eşidir. Mənim də qarqışımı dalacan tökən yolundan xeyir tapmır. Bax, bunu deyirəm. Mənə ilişənə Allah ilişir, Allah bəlasını verir, prosto özünə götürmür. Mən də demişəm, mənim bu dədəmi bugün dünyada olmamağına səbəbkar olanlar, o araq verəni mənim qarşıma çıxartanlar, sizi görüm ki, bu ürəyimin başından içəsiz, dədəm kimi, anam kimi özgələr çiynində torpağa gedəsiz. İnşallah gedərsiniz, mənim qarqışım sizi tutar, heç Allah sizi göyərtməsin. Göyərtməz də Allah qoysa inşallah. Mənim qarqışım haqdır.